Laçın və Ukraynanın İrpin şəhəri qardaşlaşıb, bu məqsədlə memorandum imzalanıb. Memorandumu Laçında prezidentin xüsusi nümayəndəsi Məsim Məmmədovla İrpin şəhər meri Aleksandr Markuşin imzaladı. Azərbaycanın mövqeyi və etibarlı qardaş Çininə görə hər zaman minnətdar olacağıq. İmzalama mərasimindən sonra çıxış edən Aleksandr Markuşin qeyd etdi ki, Prezident İlham Əliyevin xüsusi tapşırığına əsasən Azərbaycan hökuməti İrpendə mühüm binaları, xüsusən Zərifə Əliyev adına 12 saylı liseyi, şəhər klinikasını qısa müddətdə bərpa edib. Bugün biz münasibətlərimizin inkişafında yeni səhifə açırıq. Qarşıda çoxlu birgə layihələr, mədəni mübadilələr, uşaqlarımızın sağlamlığının yaxşılaşdırılması, İqtisadi təşəbbüslər olacaq. Biz bir-birimizdən öyrənib gələcək təcrübə mübadiləsinə, o cümlədən icmalar üçün birgə səmərəli işlərin qurulmasına tövbə verəcəyik. Bu əlaqə nəinki beynəlxalq müstəvidə, həmçinin şəhərlərin icmaları arasında iqtisadi, mədəni, turizm və təhsil sahələrində də əlaqələrin inkişafına tövbə verəcək. Prezidentin xüsusi nümayəndəsi Məsim Məmmədov qeyd etdi ki, şəhərlərarası münasibətlərin həyata keçirilməsi çərçivəsində qarşılıqlı səfərlər də nəzərdə tutulur. Nərin özünün dediyinə görə 100 minlik əhalinin 3 mindən çoxu Azərbaycan icmasıdır. Bu da kiçik bir göstərici deyil, böyükdür. Əlbəttə ki, gələcəkdə qardaşlaşma əlaqələrinin inkişafında bizim icmanın da rolu müstəsnadır. Orada bu həm orada yaşayan həm vətənlərimizin bizim azad olmuş ərazilərdə, ümumiyyətlə Azərbaycanda gedən yenidən qurma və inkişaf prosesini yaxından izləməyə imkan verəcək və həm də eyni zamanda Ukraynanın ictimai siyasi həyatında və onun cəmiyyətində özünə layiqli yer tutmasına kömək edəcəkdir. Sonra Laçın şəhəri ilə tanışlıq olub. Qonaqlar rayon ərazisindəki kitabxanada, Laçın şəhəri 2 saylı tam orta məktəbdə, Hoçaz film çəkiliş pavilyonunda, Gilabi yaradıcılıq mərkəzində və Sus kənd uşaq bağçasında olublar. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmayılov, Sənan Bəhrəmli, ATV Xəbər, Laçın.